Salam əziz dostlar, əziz dinləyicilər, hər kəsi yenidən xoş gördük. Yenidən mövzumuz 4 göz el arasında W210 Kuza 2.4 mühərrik Yaponka. Ötən videomuzda bu avtomobildə bir xeyli işlər gördük, çəkdik sizlərə təqdim elədik və bu videoda söz verdiyim kimi sizlərə bu avtomobilin pirkitkası, pirkitka avtomobilinin yəni salonunun Yaponkadan Evropekaya necə çevrilməyini demişdim ki, təqdim eləyəcəm. Əslində, mən də heç vaxt bu işi görməmişəm. Çünki Moskvada biz 25 il Rusiyada işlədiyimizə görə belə avtomobillər orada bildiyiniz kimi çox azdır. Və bu günləri bizə belə bir iş təklifi, yəni Yaponkadan Evropekaya klimat kontrol şnurlarını pridirk eləmək. Dediyim kimi, yəni bu işi mən görmədiyimə görə bir gün demək olar ki, internetdə belə bir axtarış elədim. İnternet axtarışlarımızdan ortaya bir şey çıxmadı. Çünki heç kim bu işi ya paylaşmayıb, ya da ki görməyib. Və yaxud pirkit gəliyərkən eyni qaydada Yaponkanın yəni şnurlarını sağdan, yəni ki bunların rolları sağda olur deyə sağdan sola keçirdiblər və baxın bu formada, şitin altında iğrenç bir formada pirkit gəliyiblər. Deməli, Yaponkanın radiosu, magnetofonu bu formadadır. Bunların hamısını diqqətə yadda saxlayın ki, bu marifləndirici kanal olduğuna görə bütün hamısını sizə göstəririk. Bu sirləri heç kim sizə göstərməz. Bax, belə bir magnetofondur kodla. Bu magnetofonun kodu, yəni ki, bu maşının üstündə deyək ki, Zavaskoy magnetofonudur. Və biz bunun şnurlarını pirkit eləməliyik, yəni pirdirik eləməliyik buna. Evropekaya. Nəyə görə eləyirik? Çünki bunun öz şiti pis gündədir, bərbat gündədir. Bunun öz şiti normalı tapılmır deyə, yəni normalı yoxdur deyə və yaxud avtomobilin sahibi bu Yapon dilində orada yazılar çıxır deyə istəmir. Həm də mən də qoşdum bunu, düzgün işləmir. İstəyir ki, bu formada Evropekanın şitini qoysun və kondisioner sistemini bura quraşdırsın. Bu maşında biz həm magnetofon quraşdıracaq, həm də bunu pridir qirəyəcəyik. Demək olar ki, çox çətin bir proses getdi. Gün yarımdır ki, mən artıq demək olar ki, gün yarımdır mən sxema çəkirəm. İndi sxemanı sizə göstərəcəm və izahı ilə sizlərə hamısını təqdim edəcəm. Ona görə də ekrana yaxın əyləşin. Əgər kimsə də bu işi görmək istəyirsə, öyrənmək istəyirsə də özünüzə bir vərəq, qələm götürün, iş dəftəri və ora qeyd edərsiniz bütün hamısını, sxemaları. Deməli, bu avtomobilin hansı ki klima şnuru budur. Orada ayaq altında olur o tərəfdə, daha doğrusu bu tərəfdə, rol burada bu avtomobildə sükan sağ tərəfdə duranda solda olur. Bu şnurların hamısını belə yerini dəyişiblər, yəni bunları sağdan sola fırlayıblar, eləcə fırlayıb nətə gəldi atıblar. Amma şitin altdakı bu gördüyünüz bunun hamısı, bu hissələr hamısı Evropik avtomobilininkidir. İndi biz nə edəcəyik? Bu şnuru əslində ölxanandan avtomobil sahibi tapıb gətirə bilərdi. Tapıb gətirmədi, yoxdur deyir. Sadəcə olaraq, baxın, üstündə belə qısaq şnurlar var. Amma bilinmir nə hara gedir. Bunun öz bloku, indi blokunu da göstərəcəm, görüm çıxartmışdım, hara qoymuşam onu. Buralarda olmalıdır. Öz bloku, klima bloku başqa cürədir. Deməli, bu avtomobildə, yəni Yaponka olarkən, bu avtomobilin komplektasiyası Yaponka olarkən necə idarə olunur? Burada bu hissədə bunun içində olan beynlə, beyin bunun içində yerləşir. Buradan komanda çıxır, kan data ilə. Həmən kan data şnurları da, baxın buradadır, 2 dənə şnurdur. 2 dənə şnur və burada bir cəmi cümü üst-üstə toplasaq, baxın bu şnurlarımızı kəsmişəm mən. İstədim ki, calayam, gördüm ki, heç cürə burada nə siqnal götürür, nə də ki, peçi qoşan kimi öz-özünə daimi sürətdə işləyir. Baxın, burada cəmi cümü 2, 4, 5 dənə şnurdur. Bu şnurun biri massa, biri tok. Üzr istəyirəm, 5 dənə yox. Deməli, 2, 3, 4, 5, 6, 7, 8 dənə şnurdur. Bunların, deməli, biri massa, biri daimi tok, biri zamoqdan gələn tok. Data siqnal və analog siqnallar var. Burada 2 dənə, bir dənə də yenə də massa var. Bu massada data massadır. Buradan heç cürə biz komanda verib o bloku oyada bilmədik. İndi nə edəcəyik?
Gördüğünüz kimi o şnurları aparı bura soxmuşlar ayaq altına. Ayaq altından çıxartmışam və kompüterdə, Autodata proqramında bir sxema çıxartmışam. Hələ sxemada bilmirəm nə dərəcədə düzgündür. Çünki orada Yaponkanın sxeması yox idi. İki dənə kodla beyin yazılıbdı. Ondan mən araşdırıb həmən o sxemanı bir-birinə uyğunlaşdırmışam. İndi izah edəcəm və qoşaq baxaq görək bu problem aradan qalxacaq mı? Deməli, əziz dostlar, baxın, belə bir sxema çıxartmışıq. Bu sxema yazmışıq hamısının adına. Bu nəyə görədir? İzah edirəm. Baxın, bu blok Yaponkanınkidir. Kodunu da göstərdim. Bu idarə etmə blokudur. Hansı ki deyək, bizim o Evropekada hamısı birbaşa onun o panelin içində yerləşir. Bunda bu blok ayrı yerləşir, amma Mitefondan 4 dənə data siqnal gəlir və komanda verib buradan çıxışlardan PCM motorunu azaltmaq, çoxaltmaq və s. işləri görür. Biz nə edirik? Deməli, burada bu çəkdiyimiz sxema bu Yaponkanın şnurlarıdır. Yəni ki, rastpinovkalardır bunun hamısı. Və biz bunu hamısının bir-bir adını yazdıq. Sonra kompüter indi sönürdü, svarka olunur deyə kompüter sönür, söndürürük yanmasın deyə. Rastpinovka, bu rastpinovkanı bura yazdıq. Sonra ikisini yəni bir yerdə baxa bilmirik deyə. Sonra açdıq Yaponkanınkini, Yaponkanın Evropekanın rastpinovkasını, sxemasını ki baxaq görək bir-birinə uyğun gəlirmi. Heç cürə uyğun gəlmədi. Bəzi şunların rəngi uyğun gəlir, bəzisi gəlmir. Və belə elədik. Deyək ki, burada 18A zilyonlu körnür. Yəni, mən indi rus nöyə yazmışam. Mən bu latın hərflərini yaza bilmirəm ona görə. Daha aydın olsun deyə. Neçə illər Rusiyada olmuş ona görə. Zilyonlu körnür. Yaşıl qara. 1B. Yəni, bu malfunksiyon bu, burada Multifunction Control Model. Bu hansısa bir moduldur, yəni kontrol moduldur. Onun 1B ayağına gedir. Onunla uyğunlaşdıraraq burada həmin bloka bu ayaq, bu şnur hansı şnura qoşulmalıdır qabaq-qabağa rəngləri yazmışıq. Deyək ki, bunun yaşıl-qara gələn şnur, bundan, deyək ki, bundan çıxan yaşıl-qara şnur bundakı yaşıl qara şnura qoşulmalıdır. Yəni, burada rəng fərqləri də var. İndi şnurların hamısını qoşaq, sxemanda şəkilini göstərdim. Baxın, özünüzdə qeyd edərsiniz. Əsas olan sxema budur. Burada yazmışam, Yaponka, Evropeka. Birinci sxemamız budur. Buradan diqqətlə fikir verin. Özünüzdə bir dənə qeydiyyat aparın. Bax, tərcüməçi ilə başa düşmürsə tərcümə edərsiniz. Bax, bir-bir hamısını yazın. Pauza eləyə-eləyə kompüterdə yazın. Hansı hara qoşulmalıdır. Yəni bu Yaponkanın beynidir, bu da hansı ki bizim Evropeka klimat kontrolun beynidir. Onun dalına çıxan, deyək ki, maşında olan yaşıl qara şnur, hansı ki bizim o qısoq şnur var, Evropekanın klimat kontrolundakı şnur, onun o rənglərini tüsürüb belə qoşmalıyıq. Buradan gələn yaşıl qara, buradakı, oradakı yaşıl qaraya qoşulmalıdır. Və burada bəzilərində fərqlər var, onu da özünüz indi burada baxıb görərsiniz. Bu birinci sxemadır, yəni dəftərə sığmadır, bu da ikincidir. Bunda diqqətlə baxın. Bu hələ mənə özümə də gələcəkdə ola bilsin ki, lazım olsun ki, bir də bunun üçün sxema çəkməyim. Vəssalam, indi qoşaq, yoxlayaq, baxaq, görək nə göstərdik. Dəyərli dostlar, deməli, belə bir iş görürük. Sxemalar artıq yanımızdadır, rastpinovkalarımız yanımızdadır. Burada bir məsələ ortaya çıxır. Bu, Yaponka olan beyində, klimat kontrolun beynində, burada görsətmir ki, hansı tərəf A tərəfidir, hansı tərəf B tərəfidir. Yəni ki, bunun bir tərəfi A, B
Bir tarafı A bendi, bir tarafı B bendi olmalıdır. Burada eyni qaydada biz onu tutuşdurmalıyıq ki, A bendi, B bendi hansıdır. Burada da mən hansı ki sizə bayağı sıxırma göstermiştim. Orada diqqət eləməlisiniz ki, burada nömrələrin hamısında qabağına yazılıb. 9B, 1B, 14B, məsəl üçün 23A fərqli-fərqli hansı hara qoşulmalıdır. Onu əgər qoşmaq istəsəz yaddan çıxartmayın. Burada deməli bilə bilmədik ki A, B bəndi hansıdır. Burada Evropikan plasmasının üstündə yazılıbdır. Burada plasmasının üstündə yazılıbdır A, B bəndi. Amma Yaponkada left, right yazılıbdır. Yəni sol, sağ yazılıb. Və üstəgəl bunun ştekerləri ikisi də bir-birinə gedir. Biz bunu necə ard eləməliyik? Hansı ki burada sxema düzeltmişik, rast pinoklar yazmışıq. Hansı ayağa tok gəlirsə də o tokla o raziyomu tapmalıyıq. Burada deməli 22-ci və 23-cü 22-ci və 23-cü ayaq var. Hansı ki pastayanlı ora tok gəlməlidir 12 volt. Həmən raziyomu kontrol lampa ilə buradan bu ayağın nömrəsini tapırıq. 22 23. Hə, deməli biz artıq ayırd elədik ki, baxın burada mənim indi kameranı ora kapıya skoçla bağlamışam. Xamutla. Mən burada tapdım deməli 22-ci ayaq, 23-cü ayaq. Bunun ikisinə də zamok bağlı vəziyyətdə tok gəlir. Öncə burada baxırıq. Baxın burada 22-ci, 23-cü ayaq. Bu Yaponkanın ayaqlarının sxeması nə hara gedir. 22 ilə 23-cü ayaq bir-birinə birləşərək 12 volt pastayanlı tok gəlir. Bunu artıq ayırd elədik. Bildik ki, bura pastayan tok gəlirsə bu B bəndidir. Üstünə də B yazdım. Dərhal rənginə baxırıq. Krasnı, sini. Qırmızı, göy. 22 ilə 23-ə baxaq. Gördüyünüz kimi qırmızı göy rəngdədir. Burada bir dənəsi olmalıdır. Eyni qaydada qırmızı. Baxın 22 ilə 23. Qırmızı göy rəngdədir. Hər ikisi də qırmızı göy rəngdədir. Bu daimi bizim topdur. Hələ biz ayırd edirik. Sonra qoşmaq qaydasını göstərəcəm. Birinci növbədə ayırd eləməliyik ki görə həqiqətən də bu raziyum yerləri dəyişik düşməsin. Soldan sağın. Baxın burada iki dənə raziyum var. Bu Yaponkanın raziyumlarıdır. Bunu ayırd elədik. Daha əmin olmaq üçün burada 21-ci ayaq var. Çörnü, krasnı. Qara, qırmızı. Qoruyucudan keçir, zamokdan, zamokun kontrol modulundan 12 volt gəlir. Yəni zamok açanda 12 volt gəlir. Bu da bizdə 21-ci ayaqdır. 21-ci ayağı tapırıq. Hələ ki heç nə yoxdur. Dərhal rəngə baxırıq. Nə yazmışdı bizdə? Çörnü, krasnı. Qara, qırmızı. Yəni qara çoxdur, qırmızı azdır. Xətmə. Qara, qırmızı. 21-ci ayaq. Bura tok gəlmir. Zamoku açıram. Zamokumuz da sökülü vəziyyətdədir. Zamoku açdıq, bura tok gəldi. Demək, artıq tam əminliklə bildik ki, bu bizdə B bəndidir. Bu isə A bəndidir. Hələ ki B bəndini buradakı B bəndinə qoşaq. Bizim bu birisi Evropikanın B bəndinə qoşaq. Deməli biz indi bunu sxemanın köməkliyi ilə Evropikanın yəni bunun klimat kontrola köçürməliyik. Hansı ki yazdığımız sxemayla. Bunlar artıq bizə lazım deyil. Bu ayırd eləmək üçündür. Ki nə lazımdır. Bunları qoruq hələ ki bir kənara. Keçirik bura. Hansı ki bizdə göstərir ki pastayan tok olan tərəfdir. Bu BMB. Burada A bəndlər də var, B bəndlər də var. Başlayırıq buradan. Öncə tokdan başlayırıq. Deməli 22 ilə 23-ü 22 ilə 23-ü qoşuruq. Belə izah edeyim. Kəsdikcə bir-bir calayacağım orada. Biz təxmini şunuru elə gətirək ki,
Harasa, baxın buradan, indi kameradan da göstərə bilmirəm. Buradan belə gələcək. Harasa, bax bu civarda kəsək ki, daram dörtdək olmasın. Təxminən buradan. Buradan tapırıq. Sxemaya baxaraq. 22 ilə 23. 22, 23. Hər ikisində tok var. Hər ikisi də qırmızı göydür. Buradan bunları tapırıq. İstədiyimiz hissədə harasa, hansı ki gəlməli idi bura kimi belə. Baxın, bura kimi. Nə uzun olmasın, nə gödək olmasın ki buradan bunu sonra səliqəli üstünü qoşlayacaq. Buradan tapdıq. Bunu buradan kəsirik. İkisini də ucuza calayırıq. Çünki bunun ikisi də topdur. Eyni qaydada gəlir. Bir-birinə birləşərik. Hələ ki izolentlə calayacaq. Sonra termosatka ilə bir-birinə birləşdirəcək. 22 ilə 23. Qoşulmalıdır. Hara? Deməli 22 ilə 23 bir-birinə burada göstərdilən birləşir. Sonra gəlir burada. Qırmızı göy, yəni bu Evropekanın radiumunda burada B bəndində qırmızı ilə göy 99B, yəni 12 volt. Ha yox, üzr istəyirəm, 8B. 22 ilə 23 qoşulur 8B-yə. Burada 8-i tapırıq. Bu bizim 8-imiz. 8B. Rəngi baxırıq. Qırmızı göy. Gördüyünüz kimi qırmızı göy. Ucunu açırıq. Və buna calayırıq. İndi mən bunun hamısını axıra kimi göstərsəm uzun video olacaq. İndi videonu mən dayandıracağım. Və time lapse ilə qoyacağım. Bütün prosesin hamısını qoşduqca ola bilsin orada nəyəsə görə bilməzsiniz, görmədiniz, amma tam qutarandan sonra nə hara qoşulduğunu bir də izah eləyəcəm. Kiməsə maraqlıdırsa buyurub oturub baxa bilər. Vəssalam. Birini göstərdim necə qoşulmağını, bir dənəsini bildik necə qoşulur və daim dalışı hamısını eyni qaydada. Yəni izah edeyim, bu dəqiqə timelapse qoşacağım. 22 ilə 23-ü Yaponkanın beynindən, şunurundan kəsdik. Hansı maşında olan şunurlardan kəsdik. Bizdə olan bu raziyoma, ölxanadan alınan raziyoma, bunun raziyomuna rəngi buradan tapdıq, ucunu təmizlədik və həmən raziyomda 8B bölməsini tapdıq. Yəni B bizdə bu raziyonu bildirir. Yəni biri, bu raziyonun biri B-dir. Burada qalan isə A-dır. Hələ ki B bəndini qoşub qurtaraq, sonra keçəcək A bəndini. Tapdıq qırmızı göyü 8B-yə qoşduq. Eyni qaydada da digərlərin hamısını tapacaq. Burada tapacaq bu şunulda və qoşacaq burada tapıb bu rəngi. Vəssalam. İndi dayandırırım, timelapse-ı qoşuram. Deməli, əziz dostlar, qoşduq. Görürsünüz, bax, belə bir bağırsaq bu formada. Hal-hazırda şunurlarını taxmışıq. Gəlin yoxlayaq. Zamok açıq. Zamok açıqdır. Hal-hazırda sönülü vəziyyətdədir. Dedim, qoşandan sonra biraz ola bilsin ki, peçin səsi düşsün fonu bura. Amma yoxlayaq. Bütün palajelərin hamısını göstərəcəm necə işləyir. Deməli, ventilatoru yoxlayaq öncə. Birinci palajeniya. İkinci palajeniya.
düşmezsen. Birinci papajını koydum. Sonra demeli temperatur azalıp çoxaldırıq. Bilmirəm səsi eşidilir, eşidilmir. Orada çak çuk çuk. Demeli bu bunun neyini sol taraf hansı ki bu tarafta siz burada iki palajeni aldı. Şunun kabeli de burada müşat edir. Demeli biz buradan temperatur azalttıqca burada lük zaslonka ve böyle bir zaslonkalar var, kapaklar içer tarafta. O petin radiatorla kansan radiatorun arasında mesafeni azalıp çoxaldır. Eğer biz buradan tam aşağı indirsək soyuğa petin radiatorun qabağını bağlayır, kondisionerin radiatorun qabağını açır ki külək soyuq havanı vursun. Yani sol sağı ayrıca nizamlama olur. Atezi kaldırın. Səsi eşidilir görün. Səsi eşidilir. Bu da normal işləyir. İndi bu tərəfini yoxlayaq. Yəni keçdi da səsin. Çıq çıq gedir orada. Ha, indi bunu qaldırıq yerinə. Səs yenə eşidildi. Bak qaldırdım. Bu hay yazanda polnu demək olar ki polnu üstü istiyə və yaxud aşağı lov soyuq edir. Edici düyməsi hələ ki yanlı qalıbdır. Xoddiyandan sonra söndürəcəyik. Burada reset düyməsi də işləmir hələ ki. Onlar hamısı işə salandan sonra yoxlayacaq. Burada böyük devriyə düyməsi var. Bunu basaq. Səsləri eşidirsiniz də, yəni çıq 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 eləyir. Söndürdüm. Sonra kömürdən üfürmə, çöldə bunun özü də bir incələnmədir. Kömürdən üfürmə o deməkdir ki, çöldə qoxu gələrsə də bu düyməni basırıq, filtr ventilyator kömürdən üfürür. Basaq. Bir də basıram, söndürürəm. Hatta orada görsənir, baxın. Gelir, gelir, servopirovod. Sonra tam şişeye vurma. Baxın, bu düyməni basacağım indi. Baxın, kalktı. Ventilatorda xodunu kaldırdı. Söndürdüm. Yandırdım, söndürdüm. Belə basanda hər ikisini də kaldırıp indirir. Ama biz istesek ayrıca nizamlaya bilirik. Demeli bu da bunda reaksiya gitmez. Bu çok güman ki oturacaklar istemek içindir. Geçek indi ayrıca klimanın, yani ki sol sağ sərnişinin ve sürücünün külək üfürməsini nizamlamağı yoxlayaq. Bakın indi ayağa vurur hal-hazırda. İndi buradan düyməni tıklayacağım. Baxın. Baxın. Yani bu tərəf tərpənmir. Özür ora bağlıdır. Onu bura kalkır, inir. Ayrı ayrıca. İndi baxın, digərini tıklayacağım. Yani bu qalıb eləcə. Ama bu birisi tərpənir, kalkır, inir. Sonra aftonu yoxlayırıq sol tərəfə. Sol tərəfə afto. Avtomatik özü qaldırdı temperaturu. İndi ola bilsin burada hansısa datçiklər işləmir. Çünki prikit geliblər. Burada datçiklərin çoxunu söküb dağıdıblar. Burada bir ştekir sıxılı durubdur. Datçik yoxdur. Afto. Digər tərəfi də aftoya qoyduq. Bu klimadır. Aftoya qoyanda avtomatik özü
temperaturu tənzimləyir. Buradakı bu ştekerdə çıxırdı, bu günəşdən, temperaturdan, yəni günəşdən ışıq götürüb istiliyin dərəcəsini tənzimləmək üçündür. Kondisioneri klimasının limit kontrolu nizamlanmaq üçündür. Bu qədər dostlar. Tam söndürmək üçün də tam aşağı indirik və salam. Söndü. Gördüyünüz kimi belə qoyaq bunu. Bundan buna. Bax belə. Bunu ləğv elədik, qoşduq buna. Şit də torpeda da oradadır. İndi torpedanı yığacaq yerinə və magnetofonu da qoşacaq, onu da qoşmanı göstərəcəm və yekunlaşdıracaq. Burada da tapacaq magnetofon şunları hansıdır. Burada baxın ilan, qurbağa, bağırsaq. Bu qədər şunur var ki burada. Bunun öz magnetofonunda arxasında görün nə qədər radiumlar var. Bu həm klimat kontrolu idarə eləyir, həm arxada CD changer-i idarə eləyir, həm televizor, həm navigator, nə bilim mən, burada hər şey var. Bunların hamısını ləğv eləmək lazımdır və magnetofonla qoşacağıq və torpedamızı yerinə qoymamışdan əvvəl bu şunları səliqəli yığacaq hamısının yerinə. Sonra da yığacaq. Hansı ki mən bu şunuru heç vaxt qoşmamışdım. Biraz vaxtımı alsa belə sizin üçün də əziyyət çəkərək bu sxemaları çəkdim, təqdim elədim ki siz də biləsiniz ki necə qoşuldu. Və başlayaq indi magnetofonu qoşmağa. Deməli dostlar, növbəti gündür. Bu avtomobildə klimat kontrolu qoşduq, perdekrədik, 2 gün musunu oynadıq və avtomobilin sahibi demişdi ki, bir magnetofon qoşarsan. Baxın, magnetofon qoşmaq bizim başımıza baha-başa gəldi. Necə baha-başa gəldi? Əslində, orada bunun arxa tərəfində burada usulitel durur. Baxın, usulitel. Usulitel də suyun içində yanıb, işləmir. Və ona görə də biz burada, bütün burada olan o artıq şeyləri çıxartdıq. O şunurlar oradan ləğv olmalıdır və kolonkanın şunurlarını, yəni o arxa tərəfdə olduğuna görə usulitel, məcbur bu yan tərəfi söktük, baxın. Məcbur yan tərəfi söktük beləcə. Və həmən şunurları aparıq qabağa. Baxın, bu şunurlar, onun şunurlardır. Onun üçün də bütün maşının salonunu təmiz sökmüşük ki, şunurları gətirək ortaya çıxardaq ki, magnetofonu qoşa bilək. Baxın, bu formada zulüm əziyyət çəkirik. Artıq gördünüz kimi salon da yığılıb qəşəyi, şunurları yığdıq. İsmail də, şagirdimiz də şey yığışıq ver bir dəmə. Mən salonu göstərdim. Maşallah olsun, bacarıqlı uşaqdır. 3-4 gün yanımızda işləyir. Bir dənə şey dediyindən bir anandan həll eləyir hamısını. Artıq torpedanı köməkli bağlamışdıq. Altına başını yığır hamısını. Allahın köməklə bu günləri bu avtomobillə işimizi götürəcəyik. Deməli, dəyərli dostlar, artıq bu avtomobildə 2 video çəkdik. Motor, karobka, bütün şunur sistemi, iyrənc və bərbət gündə idi. Hamısını yığdıq. Salonumuz da artıq hazırdır. Hamısı normal yığıldı, baxın. Yaponka idi, elədik Evropeyka. Hər şey qaydasında. Sadəcə olaraq burada bir dənə bu uyğun gəlmir. Bu da işığın külçatırı sağ tərəfininkidir deyə, Yaponkanın deyə, onun görə də uyğun gəlmir bura. Yəni bağlamaq yerləri, biraz o da içində qalır ki, məsələ. Burada videomuzu yekunlaşdırırıq. Videomuz bu avtomobillə bu qədər. Əgər video sizin köməyinizə çatdısa da, xoşunuza gəldisə də, kanalımıza abunə olmağı və dəstək olmağı unutmayın. Belə kanallar yaşatmaq sizin əlinizdədir. Sağ olun, özünüzə yaxşı baxın hələlik.